Herkese salam, Triginta Septim kanalında Ragnarok seriyasına bir yerde devam edirik. Tapın görüm kimin sponsorluğunda? Kral Games'in sponsorluğunda PlayStation oyunları sərfəli və zəmanətli şəkildə almaq istəyirsinizsə kralgames.az disklərə ehtiyacınız yoxdur. Girirsiniz, oyununuzu seçirsiniz, ödənişinizi eləyirsiniz və salam. Kayf tutursunuz oyunlarınızla bir yerdə. Biz isə davam edək. Ekrandakı Kratos xatırlayırsınızsa Dupnir'di yoxsa Durbindir nəsə belə qəribə bir dənə. Oh, bundan dalaşmaq istəyirəm keçib bu tərəfdə. Durbindir ya nədir? Onunla gedirik silah düzəltməyə. Daha doğrusu o silahı düzəltməyə. Durbin silahın adıdır. Sadəcə olaraq mən səhv deyə bilərəm. Və bu xəritədə o qədər əlavə missiyalar var ki, məsələn, bu cinnətkarı öldürmək məsələsi var. Cinnətkar burada yerli Valkür analoqudur. Sonra bu portaldır, Yggdrasil yarığı. Yggdrasil yarıqları var, onları açmaq lazımdır. Bizim itətök qədər hədəflərimiz var. Nə bilim, gül yığmalıyıq. Prosto bilmirəm burada hansı gül yığırıq. Nə bilim, Lindervirmirləri yakalamaq söhbəti var. Nə, indi o DRR bu elf mantarı heç bunu tapdıq. Bir də getməliyik Alfheimizə da. Elf mantarının yerini bilirəm, amma o sonuncu şeyin yerini bilmirəm açığı desəm. Bu Svartelheimdir. Deməli necə edirik? Buradan bu tərəf. Hə, bro, kapar bizi, ara gedirik. Bura mı gedirik? Gedək. Burada xatırlayırsınız, Satre ilə olmuşuq bir dəfə, məlum məsələ. Ya Atre, hə, Atre ilə. Aha. Nəysə, Brock deyinir bizdə bilsəm kim haqqında, Tür haqqında deyir, bu nə oldu deyir, bura gətirdik falan. Yemək pişirməkdə gözü yanır, amma şey deyəndə gədalaş küsür eləyir. Bana vuracaq adamda başa düşdüm də nə istərsiz deyir. Vso, getdik. Brock belə kayf karakterdir deyim sizə, ləzzət eləyir. Bu söhüşləri falan. Buradan ara gedirik, belə yaxşı gedək. Dayanı kəşf eləmirəm sağı solu. Çünki buranı onsuz da bir dəfə kəşf eləmişik yəni. Bizə əsas lazımdır ki şu itlərə bax deyir. Kapılar niyə kapalı bəlli. Broka bax, əlinə qılınca alıb dalaşır o da. İndi fikir verəm hələ. Buna. Hələ bu itə bax. Bir get, qırıl buradan. Qulon. Qulonu sırmaya gəlmədən öncə zigzag çizəcək də, aynən kaçıyorsun. Deyəm, bu tərəfdə nəsə var maraqlı? Aha. Bu tərəfdə heç nə yoxdur maraqlı, amma elə belə balaca kamp var, elə bil kimsə kamp qurub vaxtı ilə burada. Aha, başa düşdüm. Getdik Brokun yanına, buralarda nə var bəs? Belə arada gəzirəm, deyirəm bəlkə nəsə taparam da. O da ki, yoxdur. Getdik. Bu nədir? Aç. Gözdə, açıram. Hə, davay. İçəri buyur, yabancı. Bu numara heç alışmadım da. Ağıllı ol, mırıldan. Ağıllı olun, heç kimdə sizi şey, alarmıza çağırmasın. Kesin gecəyi koruyucu donanma, yılan sevdim var. Heç mi kanlı canlı əfsanə görmədiyiz? Hə, bu nədir indi? İri yarı olan koruması falan mı? Biz elə bilirlər ki, Brokun axıran asıyıq. Aha, sıkıntıyı gördünüz şu... Aha, gəminə Munqraq. Bu nədir? Kader yolu. Asansörü kurtarmaq üçün Karabasan yuvasını yox et. Aha, onsuz da yox etməliydik də, elə deyil. Nə? Yox edilən Karabasan yuvasıdır. Yəni, Karabasan neynirəm mən? Buradan bu tərəfə yol, ha? Yaxşı, aydındır. Getdik. Buradan bunu yox elədik. Aha. Pek aranlaşılan yuxarıdakı təkərlər kapıyı açıyor, ha? Məlum məsələ. Yaxşı, gözlə, səbir ol, Brok, səbir ol, biz bura nəyə gəlmişik, bəs buraları dağıtmağa, açmağa falan həll eləməyə gəlmişik, gözlə, burası yavaş-yavaş, həzm edirik. Buradan, aha, nə olur?
Ha, biraz gəz deyir, sensoru qaldıracaq bir şey tap. Tapmağına, aha bu nədir la? Hə, pisi o bildim. Hardasa suyu dondurmalıyıq. O tərəfdə gördüm. Götür görün bunu. Aha. Belə baxanda suyun içinə salıram da. Niyə bu şey olur? Dəymir suya. Aa, yaxşı qəsn ediblər bunu. Bunu başa düşdüm də. Onu qaldırmaq bizə nə verir? Heç nə, onu qaldırmaq bizə heç nə vermir. Bunda belə çıxır ki, oradan quru vurub təzən. Aha. Aha, aha. Yaxşı. Gəlirik bura. Gəlirik bura. Görürük ki, heç nə yoxdur. Davam edirik yola. Deyən görün, buradan necə eləməliyik onun yanına çıxmalıyıq? Oradan onu dondurmalıyıq. Dondurmaq üçün də biraz yuxarıdan ardansa vurmalıyam. Burada çıxmağa yer yoxdur. Burada da vurmağa yer yoxdur. Yəni bu belə donmur. Bunu dondurmaq üçün yeri bu tərəfdən atım. O tərəfə çıxmaq üçün də aha. Ancaq buranı göstərir. Ancaq buranı göstərir. Ancaq buranı göstərirsə və buradan o tərəfə də keçid yoxdursa məcbur buranı dondurmalıyıq, hə? Aa, bu tərəfə tullana bilirik. Gözdə mən də çaşıb qalmışdım. Vso, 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 keçdik, vso, keçdik. Bu qədər sadə. Yerdəki işarəni görməsəydim, ilişib qalardım. Bu işarə var imiş yerdə. Çək bunu. Al. İşte şimdi oldu. Gözdə gözdə dər eləyirəm. Qadaşım, kampdakı cüzələrin səni deyil də asıl Brock'u görüncə təlaşlandıqlarını fark etdin mi? Şaşırmış gibidirlərdi. Pekala, artıq kolu çevirib geyzirə kapata bilirim. Mən sizə deyim ya şaşıblar. Çünki Brock ölmüşdü. Sindir onu gedib dirildib. Amma dirildiyindən heç kimin xəbəri yoxdur. Yəqin ona görə deyir ki, Lady ilə görüşməməlidir. Brock hazır olduğuna işarə çak. İşarə, deyən. Hə, mən o tərəfə gedəndə. Yaxşı, gözlə, gözlə. Amma gözlə bu tərəfdən gedə bilmirəm. Yox, düşməliyəm ora, o təzən qaldıracaq, hə? Yaxşı. Mən elədiyim təxminlər də bu dəqiqə. Brock'un öldüyünə dair, no, şey söhbəti də. Heç kimin bilməməyi. Sindirdə, biz də Sindirə imkan vermədik demək, hə? Oh, oy, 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 əsəbləşmə. Davay, şimdi qaldır. Yüksəliyor. Hey amıq, yüksəliyor. Hep aynı anda durdurmaz, nəsə, nəsə, nəsə zart. Burada nə var? Aa, burası olur gibi. Aa, deyən, gözləyə, orası olur gibi söhbəti yox. Oh, burada da nəsə var. Qəşəng, qəşəng. Ama. Oyda, deyən ey. Deyən, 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 deyən. O, başa düşdüm. O suyu oradan yenə dondura bilərəm. Mən o maraqlıdır. Sevir. Gözləyəm, nə ayırır. Açdı oranı. Deyəni gözlə. Bir dənə onu elə təkrar çevir. Gözlə görəm o tərəfdən su qalxacaq. Hə, qalxdı. Hə, düz eləmişəm. Hə, so, mən elə bildim ora əlavə bir şeydir. Elə bildim əlavə qapıdır. Əslində heç baxmamışdım ki, əsas qapı elə oymuş. Qaytar görün mənim baltamı. Alma ver də, paburatik, nə olar. Alma deyilmiş. Bu nədir? Atlasın patlaması. Yanma, hasar. Dört bir yandan patlamaya nədən ol. Yanma, hasar qəşəng verir, amma məncə bizimki daha yaxşıdır bu dəqiqə. Babo. Hətta güzləndirsəm bu pişədə yəni. Qoy güzləndirək. Çünki bunu eləyəndə, bunu da biraz artıra bilərik əslində. 7000 olsun artıraq bunu, heliosun pişəngi.
Kratos'ta 1700. 52.000 pulum var. Ye. Varlıyam hemen. Gözde buraların kırmağı mənası yoxdur. Biz hardayıq xəritə olarak başa düşdüm. Hop. Bizi gördülər deyəsən. Kim gördü? Oyda. Gör necə də kayfla uça-uça gəlirlər yavaş yavaş. Nazla ana bax. Ona amıxa bax. Bu da bir dənə də qoy. Qəşək. Oh be, demirhane yolları açıldı. Hadi deyir. Hadi lady bekleyir. Lady gözləyir. Gedək görə lady kimdir. Hey. Bir bilməcə daha. İçindən aldıqca büyüyən şey nədir? Bir düşünelim. Soyut bir şey galiba. İştah mı? Yo, o da olmaz. Aa, elə deyir qalarsan. Neyse, tutmadım temanın türkçə olduğuna görə. Mən əslində tutdum da part eləmirəm. Brokun yenə 18 plus zarafatları. Bro, kardasan, gəl. O, sandıq, gözdə. Gözdə sandığı qoy bari gedirəm. Düz deyil, balaca sandıq. No, ama sandıqdır da yenə. Sandığı bırakmaq olmaz. Getdik. Otur. Gedirik, davay. Ooo, adama ayıldı, ayıldır ha, bax. Biraz lady'yə götürəliyim. Neyi götürəcəksin, rüzgarı mı? Təbii ki, hayır lan. Rüzgarın səsini. Necə? İzlə və öyrən. Gücə büyüsünün olayı dokunulmayandadır. Əllə tutula bilənlə tutulmayan arasındakı ilişki yəni. Tüm məsələ anlamaq. Nəyi anlamaq? Oy bura. Bir şeyin doğası biçimindən önəmlidir. Bir şeyin doğası formasından daha önəmlidir. Bir şeyin təbiəti formasından daha önəmlidir. Maraqlı. Maraqlı, maraqlı. Brok bizdə söyüşün bir-bir qəpdən olsa belə çox müdrikdir. Dur biraz. Bela kokusu gəlir. Hiss elədim. Pox isi vurdu, ona görə hiss elədim. Get. Aa, qalxan bilsən nədir? Sən zərbə vuranda qoymur. Aha. Çox mırtlaşmamalıyam. Mırtlaşanda belə olur. Axırda son moment zərbə qoyurlar. Belə pet modun qoyurlar. Sonra bir avırçı vəziyyətdə olur. Kratos. Bir get. Bu belə, bunu bildim. Bu ok. Bu qırıldı, bu nədirsə. Bu şimdi bu lady, demirhanə ladysi. Tüm diyarda ondan büyülü mahluk yoxdur, deyir. Daha nöqkən bacarığı kadar rələtdim. Onunla tanışmaq istərdim. Ama Sindri hep önümü kəsti. Neymiş, çok kabaymış. Kabaymışım. Ama o gün geldi. Totamdaki kılları diken diken oldu şərəfsiz. Ohohoho! O, aha, Brok deyirsən, həyəcanlısan. Uyda, nə zor yerdi. Qayanın ortasıdır. Qaya kimi şey, dağ deyilə bilər ama. Wow, nə qəşəng mənzərədir bura. Tam ortada zincirlər. Oğraş Odinin şeyi. Başa düşdünüz də siz. Uyda. Hə, Durpnir. Durpniri verəcəklər bizə. Durpnir nədir bilmirəm. Durpniri çünki birinci istehsal eləmək lazımdır. Onu istehsal eləmək üçün gəlmişik bura. Brok, hadi yarıma gülüm. Kolu çevir. Eləyək bunu deyir. Davay, getdik. İşə yaramır. Hə? Yenə nə oldu? Ağzına tüpürdüyüm. O şəhərdəki hər boxu mən mi düzətməliyəm deyir. Bir kas parça lazım olacaq, məni izlə, davay, düyməyi ona. Məkan bakımsızlıqdan dökülür, deyir. Düppədüz saygısızlıq. Buna bax, babu. Valtanla şu ötədəki malzemeleri öpmən lazım. Sivri gümüş şeyleri, görüncə anlarsın. Nə yamıq? Bu lady ona ayırır, az daha sabret, yaxında
İkiniz de öğreneceksiniz. Bunu mu deyir? Tek bildiğim şanslıysak bizi kutsar. Her parçayı değil ama kutsadakılarına bakmaya doyamazsın. Aha. Peki balta, onun arkasındaki hikaye tam bir zurna. Belki bir ara sana anlatırım. Aa! Deyəsən bu balta, bu gəlir kutsal eləyir, neyse silahları falan. Deyəsən elimizdeki baltanı da kutsal eləyib. Belə başa düşdüm. Aa, yoxsa kutsallaşdırıb. Deyir, gümüş parıldayan şişi. Bu, bunu deyir yəqin ki. Doğru. Bir dənə də. Bir dənə də. Aa, yox, isə. Aha, gümüş kimi parça. Deyək də buna. Buna bak, ay, kərtənkələlərə bak. Mavi gözlü kərtənkələ, neysə, gəl. Bunu qoy belə, al. Zəka fışqıran esprilərimdən bir tək fey an vardı, deyir. Harbi iyi kadın idi, hə. Erkək zevki boxdandı, ama o kadar. Kişi zövqü, deyir, poxuydu, deyir feydə, ama zor zarafatlar başa düşürdü. Bana şu bronz malzemeden de lazımdı. Bronz budur yəqin, hə? Bronz budur. Aha. Vur bir dənə də. Bir dənə, əfsu. İki dənə. Misal, Lady'ye kim olduğunu göstermə fırsatı yakaladığından əmnə nəsə danışır. Bu nədir? Böcək. Qəribə-qəribə varlıqlar var da burada. Vay be, keçi saqqal. Deməli, içdən aldıqca daha büyüyür. Nəsə belə bir şey deyir. Mimir'a tapmaza verir. Mimir de bayağıdan deyir, gah o, gah bu, indi deyir arzudur da. Deyir, nə qədər arxasıca qaçsaq o qədər daha böyüyür. Brock da deyir ki, yox, səhv dedim. Demirhana görmürəm. Demirhananın biçimini görmüyorsun, ama biz doğasına gidiyoruz. Aha. Oldu, davay, çevir geçsin. Aha. Bizi koop, soy, dərinliyə soxur. Suyun içinə girdik. Necə pəşə sağlamdır, heç nə qırıq deyil. Heç nə, heç ardan sözüm var. Dəmirhanə hardadır? Sus. Gəlir. Oo, dəniz qızı. Ben, ah şey, şey. Ah, hediye tələb eləyir. Biz de ona şey verdik. Küləyin səsini. Düzdür, elə bir hediye də ona. Aa, yox. Hədiyə vermədik. Hamısını qatır bir-birinə düzəldir silahı. Oha. Köpək qızın ağardı, hə. Nizə verdi bizə. Bizə nizə düzəltdilər. Vay amıq. Son bir malzemə lazım. Tanrı qanı. Əlini ver. Əlini mənə bəstərəcək. Oha! Ala, Diana'yı əlində fırladı, çevirdi, qəpiklə... İyi şey oldu. Nizə düzəltdi suyun içində. Nə arayacaq? Dişləyəcək, sovuracaq. Ah, çəkdi, ala.
Oo, bu bizim işarədir, Yunan işarəsi. Döyüş tanrısının işarəsi. Bu nədir? Zvanyamız artdı. Qəşək! İndi nizə üzəyə döndü. Deməli, nizə bizdə üzü şəklində olacaq. İstədiyimiz vaxt çağıracaq, hə? Və çox güclü bir silah elədi, düzdür. 10 saniyə vaxt aldı, amma çox güclü bir silah elədi. Çünki tanrı qanı da var orada. Oha, fondakı mahnıya bax. Всё, rəsmən Kratos evləndi ikinci dəfə. Oh. Vay be. Aha, unudurdum deyə az qalsın. Nə? Hanım əfəndi. Bizim için kutsarsanız şərəf duyarsınız. Duyarız. Kutsadı elə, kutsuyur elə silahı. Acaba? Hey. Çıxdı, getdi. Bu nə idi lan deyir. Nəyə kutsamaq? Yoxmuşam kimi davrandı. Dəniz kızlarım bədənlərimizlə deyil, ruhumuzla danışır. Səndə əksik ola biləcək bir parçayla. Aaa! Pox. Pox. Sıçdığımın sindirisi. Bilirdim, yalancı pox yiyen bilirdim, ölmüştüm, gebermiştim. Ne var lan deyir. Kutsanması lazım. Kutsayacak olan yosununa getdi neyse. Oldu getdi. Büyük bir demirçinin kutsaması lazım. Ne? Yox, bir pox eləyəm verəm deyir. Ruh parçalarım zaten eksik. Kutsamam da bir poxa yaramaz. Önemli olan bir şeyin doğasıdır. Biçimi deyil, forması deyil yani. Aha, öz sözünü özünə qaytardıq. İzah eləyəcəm sizə nə baş verdi burada. Yaxşı deyir. Bu silah hər daim hədəfini bulsun. Bilgeliklə kullanılsın. İşi bitdiyində də rafa qalxsın. Tüpürdü, vso. Kutsandı, vso. Öpürəm. Evə dönəlim. Demirhanə leydisi. Leydisi budur. Aha, bizi amıqlar gözləyir çöldə də. Sual, birinci bu nizə bizə nə verəcək? Yeni gözəlliyimizi iki evir çevir də şanımızı, şöhrəmizi yoxlaya. Bax, gönüllülər də gəl. Nəsə, de nizəni biraz işlət, təzə şeyimizi. Baxaq, görən eləmişik. İzah edim sizə. Aşağıdakı o dəniz şeyi, Mimirin dediyinə görə, ruhlarla danışır. Yəni, insanın ruhunla danışır, bədəninlə yox. Və... Həmən bu Brock ölmüşdü, Sindri onu xilas elədi, amma ruh parçasının birini götürə bilməmişdi, yəni xilas eləyə bilmədi, yəni 4-də 3-ünü qaytardı da. Həmən o parça yoxdur deyə Lady bunu görmədi, bununla danışmadı. Kutsamadı, çıxdı getdi, onun əvəzində bu kutsadı da, silah düzdə o kutsaydı bəlkə daha güclü olardı, amma yenə də də. Məsələdir ki, kutsadı, böyük bir dəmirçə elədi onu. Nizədəki gördünüz də o göndərmələri, Yunan mifologiyasındakı o şərf söhbəti, o işarə falan, bizim o döyüş tanrısı işarəsini falan, zırt pırt. Nəsə belə, sən demə Brock da təxmin eləyirmiş ki, şeydir, ölüb. Sindri ona yalan dediyini təxmin eləyirmiş, indi başa düşdü ki, həqiqətən də Sindri ona yalan deyirmiş. Getduq. İndi bu poxun, şey nə tər çağır, Drahmineri. Buna bax. Ho, mızraq, mızraq amıq, mızraq. Buna bak. Epik mahniye gəl fonda. Spartalıların əsl şeyi, silahı. Eski zamanlarda kimi desənə. Umarım sonu o zamana bənzəməz.
Neyse, Kratos deyir ki, əsr şey, Spartalın əsr silahı şey deyil, mızraqdır. Xatırlayırsınızsa bizdə God of War seriyaların birində mızraq var idi o vaxtı. Deyəsən 2-də. Draupnir sınırsız mızraq üretir. Oha! Haha, nə zor temada la. 5-ə kadar mızraq sapladıqdan sonra patlatmaq için. Ho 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 ho! Bu nə dala? Nə zor temada. Bu nədir? Bax, bunu başa düşmədim. Qalxan. Yox. A, geri çəkir bunların. Başa düşdüm. Nəsə, əsl Spartalının silahını yedirmiş, döyüşürü bir dəqiqə. Mizraqla. Yanındakı hələ o şərf, qırmızı da doğrusu, bayraq. Nəsə, de, nətərdi, idarə eləyər, hə, işi görür. Burası, belə bir sual var. Bu, adi mizraq deyil də, məlum məsələdə. Sonsuza qədər çoxalır. Sonsuza qədər çoxalmaq üzüyün şeyidir, temasıdır. Üzüydü bizdə sonsuza qədər çoxalır on. Hoho, gördünüz siz bunu. Deməli, attı bura. Draupnir mızrağı savaşda qayət hazır görünür, deyir. Bakalım buradan çıxmamıza da yardım eləyəcəkmi? Uy da, nə zor, düyməsinə basar istədiyin zaman Draupnir mızrağına keç deyir. Sağ, sol, aşağı. Yuxarıda da yoxumuz dələk. Yuxarıda güllə dəyişməkdir. Zayıf nöqtələrə mızraq fırlatmaq üçün L2 düyməsinə basa tutaraq mızrağı patlatmaq üçün düyməsinə bas. Söhbəti tutdum. Silahlar. Draupnirin mızrağı. Qəşəy! Askerin mızraq dibi. Lady'nin əllərində bir tanrının kanına dövülmüş mızraq dibi. Sarmalarıyla dünya yılanını yormuqandı andırıyor. Sarmalarıyla. A, deyir yormuqandı oxşuyor biraz. Niyə? Hə, sarmalarıyla. Silahı görsünüz, şey, runik saldırı da var Draupnir'də. Draupnir'də daha doğrusu. Bəs yaxşı, bunu qaldırmaq üçün nə lazımdır, bilmir. Rüzgar. Element rüzgar. Qəşək, yeni element var. Gözdə, onu bildiyim. A, deyən, deyən, deyən. Yeteneklər. Draupnir mızrağı. Dayan, başlamışkən qaldıraq da. Reymasıl tutara aşağı doğru bir hamilə yap və düşmana bir Draupnir mızrağı sapla. Bu nədir? Depar atarkin düyməsinə basar, irəli sıçrayıb, pox, neysə. Oha, bunu əməli baş qaldırmaq lazımdır ki. Mızrağını aktar. Bunu götür. Bu nədir? Hasar almadan arka-arka yaxın döyüş saldırı yaparaq Draupnir mızrağı gücləndir və hər yaxın döyüş... Bu da qəşə söhbətdir. Bu nə idi belə? 6-sını 6-ya çıxarır. Aha, qəşək temalar... Uff, dayan deyimsə. Bu söhbət də yaxşıdır. 5-750-750. 750-750, 1550 çatmır. Çatmır ikisinə də. Hansını götürək? Bu daha yaxşıdır. Qaçan vaxtı zərbə tez-tez vururuq. Of, bilsəydim xalı xərcləməzdim, saxlayardım. Aha, bunu attım, bası saxladım. A, attım bunu. A, yox. L1 düyməsini. Hoppa, nə zor idi o. Aaa, deməli divardakı sarı yerləri bununla açıram. Aaa, başa düşdüm. Hop, getdik. Galiba bunu sənin oğlanın tarzında yapacağız, deyir. Bax. Orada söhdəklərin üçün sağ ol. Dediklərin üçün sağ ol. Qardaşımın yalancının dibi olduğunu öyrənincə tutandıracaq dostları axtarırsan. Səni korumaq istədiyinə şübhə yoxdur. Karar ona düşməzdi, deyir. Bir adam öldüysə bilməyə haqqı var. İçin rahat olsun, Brock. Hepimiz öləcəyik bir gün. Bazılarımız birdən çox dəfə. Boş verəlim bunları, deyir. Şu mızrağı azıcık daha sınayalım. Davay. İlərdə yaratıcı olmamız gərəkə bilir. Aha, Brock bizə namyok atır ki, nəsə tapmacalar olacaq burada mızraqla. Gəl dalaşaq. Gəl dalaşaq, bilə, hara getdin?
Aha, göz yuvası. Oha, gördünüz bir dəfə. Getdim, qalxanla da bir dənə. Dayan. Ah, o vurdu, elə bildim. Ah, Dayan, elə yox, elə tez tələsi yox, səbir olun. O, nə zor temadala. Nə zor temadala. Yenə var ardasa. Partlat. Çox güclü temadı deymişsə. Deşib yarır e. Fikirdi, sferlo kimi. Sverlo kimi deşib yarır. Harada gəlirlər yenə? Neyse, nə zor temadı la. Alışmamışam idarəsi, çox qəribədir yəni. Yəni birdən çox ata bilirəm də əlim öyrəşməyibdi. Aha, burada bu var. Mizrağın bir şeylərini içində patlatmaq. Şartları anında dəyişdirmənə kəsin yoldu. Aha, qışa söhbət. Wow, belə çox uf yəni uf cüzə çeliyi azqar külçəsi qəşək. Başqa təxminin var mı kəmər süsü? Pekala deyil, içindən aldıqca büyüyür. Hə, yenə tapmacaya qayıtdıq. Ha, zaman. Çünki bir zaman almaya başladıqsa gözündə də böyüməyə başlar. Yox ya, səsli deyincə saçma oldu, boş ver. Çünki Brock'ın bugün mənim günümdür deyir. Çünki Brock orada çox tərbiyəsiz bir şey tapışırıb. Tapmacanın cavabı hamımız bilirik. Oğlanlar bildi nədir bu dəqiqə. Nəysə, şey eləyək. Ola bilər mən səhv tərcüm eləyirəm Azərbaycan dilindən. Orada türk dilində alt yazını oxuyursunuz, görürsünüz. Deməli, burada iki dənə yeri var. Biri oradır, biri də bura. İndi biz haradayıq? Bura haradır? Aha, bu burada... deliklə döyüşmək söhbəti. Gəl bura. Delik nədir? Şey, portal. Gedə bir dənə onda, bir dənə orada da ölək bir 10 dəfən. Az qat yarığı. Hanı? Aha, dövə çıxardalım bir. Çıxarmağına çıxardaq da. Ohoho, nə zor temadı lan. Çox zor temadı deymişsə bu Draupnir. Hələ atıb havada partlatmağı, ayda tez öldü nəysə. Aaa, kanım dondu deyir ha. Donar da amıq. Aha, o tərəfdən keçib. Yeni dərsi hazırsan mı deyir. Şu zaman, gincin gördüm adama gibi bir acı bul, dümdüz fırlat. Belirli nöqtədə mızraq fırlatmaq üçün iki düyməsini basılı tutarkən E1 düyməsinə bas. Mızraqlar yeni yolla... Mızraqlarla yeni yollar... Harada ki? Bu? Gördü? Ayda! Bunlar da bunun üçünüymüş. Vay səni! Aa, bu bilsəm nə qədəm yol açır bizə? Bilsiz nə qədəm yerdə bu var idi? Aa, düzgün bıcağı tapmaqdı, onu başa düşdüm. Aha, düzgün bıcağı tapmağını tapaq e. Gözə görüm. Niyə tutmadı düzgün bıcaq? Hə, burdan. Bəli, kənara çox uzaqsan. Niyə? Tam o deyil. Amma birinci dəfə də alınmışdı axı. Gözə bir dən aşağı düşək. Aa, burdan eləməliyəm onu. Qəşə temadı ya, buna bax. Burası maraqlıdır, görəm bu qalır, yoxsa partlatsam itir o da. Aha, burada dava olacaq, davay, sağır. Oh, Nijong'un yavrularından öldürdüyümüz yekə şey, yakala bunu, davay. Vso, bastıq bankaya. Vso, tutduq birini. Qəşə, birini tutdum. Affedersiniz, qorxutmaq istəmədim, deyir.
Qorxutmadım. Hə, təbii ki. Siz hazır olunca Ratatoska götürə bilirsiniz. Ha, nəysə deyir, 6 dənədir bunlardan deyəsən. Qəşək. Material da verdi. Lindvirin pulunuz adı da verdi. Pul dediyimiz üstündəki o şey. Uyumlu element mızraq dibi. Qəşək. Bu nədir? Gözə də uyumlu askeri mızraq dibi. Ha, bu yenə aç. Yanan və donmuş düşmanlara yapılan mızraq saldırılara ek hasar yayılır. Savunma və runika artırır. Sadəcə olar. Bak görsən bunun ucunu indi göstərdi bizə. Gördünüz? İndi budur. Neyse, ev yox. Elimizdeki daha yaxşıdır. İkinizden de son bir ilik istedim, sonra qutaraq. Dəmirhanada Lady ile aramızda geçenleri anlatacak olan benim. Yaxşı. Arazlaşdıq. Yaxşı. Neyse, deyir Lady ile ne olduysa mənlə qalsın. Oy. Bunu belə eləyək. Neyse, mənim yenə əyləncəm var. Prosta bunun vecinə də olmadı. Mən biraz bununla dalaşmaq istəyirəm. Mizraqla. Öyrənək döyüşməyi. Oha, uzaqdan o şey kim attı? Aa, ikincisi gəldi. Qəşəy, öpürəm də sizi. Əhatə eləmişsiniz məni uzaqdan. Döşüyürsünüz. Bu elə şey olmaz axı. Al. Bunu da belə eləyək, gedə ikincisindən dalaşaq. Bir-birərlə dalaşdıraq. Oğlum, sən kafayı yemişsin deyir. Davay, vur. Vur onu, dəriyə salaq. Təliyə dəriyə salaq. Hayda, getdi, alınmadı. No, azından bu ikincisini də öldürdük, buna bax. Davay, davay, qutardı. Gözlə, davay, bunu öldür. Bir dənə belə, bir dənə helə. Adiyan, indi bunu mindim. Nə oldu, day? Gel görün bura, balaca. Balaca deyip, so, pox oldum deyip. Bu belə. Qəşəy, biri getdi. Aha, buna, hələ buna, hələ buna. Al, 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 götündən bir dənə nizə ilə. Öl elə. Bir dənə də attım, öl elə. Bir dənə də. Aha, sən buradasan. Mən deyirəm burada nə divizdir. So, öldü. Aha, bu nədir burada mənə material? Material. Bu nədir? Bu da material. Hamısı material. Huldara hücumu deyən ala şey, runik şey verdi, saldırı. Qəşək. Heç nədən daha yaxşıdır. Heç nəyimiz yoxdur çünki. Gözdə, gözdə, gözdə. Bunu vurduq, bunu vurduq. Nə verir bizə? Zayıf nöqtanı dürtdün mü, hər şey sapır-sapır dökülür. Arasında tutdum temanı. Burası tökülməkdə məqsəd nə idi? Qırdıq tutaq ki. Buradan gəldik. Yəni orada hər şey biz yoxladıq dəqiq. Kerti kümüş. Nəysə, getdik. Orada bir dənə yeri var idi. Mən elə gəldi ki, oranı keçdik. No, yenə də. Ha. İyi mızraq imiş. Sağ ol. Şunu biləydin deyir. Nəyi biləydim? Nazarlıq. Oo, qaldıra bilirəm. Bu hardan çıxdı ki, mənim xəbərim yoxdur. So, nazarlıq 7-ci səviyyə oldu. Silahlardan drapniri qaldırmaq üçün nə deyir? Bora ailəvi parçası. Qəşəng. Buna bax. İndi budur. Sonra belə olacaq. Sonra... bu nə dala? Tanrıların ölümü bilə. Şans elementi. Şans da onda belə çıxır ki, drapnir də. Mən də deyirəm, mənə drapnir nə babat şey deyir, döyüşür. Drapnir vurur da yəni. Sən demə, məndə uğur çox uymuş ona görə. Külək çox uymuş. Deyən, sat yox. Özəl... Gözlə, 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 gözlə. Röliklər, aksesuar, kanahlar. Üstün diriliş taşı, 3000'li budur mu? Bunu al. Deməli, söhbət bilsiz nədir?
Deyir bununla yenəcəyi şey. Bu amıxın adı nədir? Heimdall'ı. Bunu ne için kırdım bəs? Bu ne verdi mənə bunu kırmağım? Neyse buradan aşağı düşək. Hə? De sən öl. İniş yolu bu qal. Ne zor tema. Sizin için kapıları hazır edəcəyim yer. Bax bu sindirinin brokunun əlindən çəkəcəyi var. Zaten araları hep limoni. Araları hiç yaxşı değil onsuz da deyir. İndi lap beter olacaq araları. Sindri ona göre deyirmiş ki şeyle. Gel qoy mən mızrağı şey eləyim. Sən de. Daha doğrusu Lady ilə mən danışım. Ha, bu ne deyir? Herkes haradadır. Yeni rəqib gəlir ha. Kimlə döyüşəcək? Vaxtım var. O, iki baba karşılıklı söhbət edelim istedim. Ha, deyir, şey demişken, uşaq, laf söhbət açılmışken, Atreus kapıma gələndə şokdaydım. Narahat olma, yaxşıdır. Yaxında Asgard'a dönersem iyi olmaya da devam edecek. Aha. Ayrıca dostumuzun uğruna yaşayacağı çox şey var. Dostumuzun uğruna. Orası tartışılır. Hadi bakalım, usludur ha. Ne olub? Mızrak yeni mi? Brock'dan pek haz etmem. Ama hünerine lafım yok. El vurmamı. Konuşmaya geldin. Danış. Aslında savaş falan istediğin yok değil mi Kratos? Oğlunla elinize qan bulaşsın istemezsin. Barışı ben de ağzı sen kadar istedim. Belki bunu birlikte tapa bilirik. Yalan söylüyor, Mimir deyir. Bilirim. Bizim şu oğlan 10 parmağında 10 marifet. Çok ağıllı. İyi qalbli. Senden olduğunu eminsin. Yaxşı zarafat edelim deyir. Övladınla gurur duymalısın. Çağımızdaki barışın tüm bu kader ve kainetlerden kurtulmanın anahtarı o. Oğlum anahtarın değil. Sizin ortalarda heç bir məcaz mənada yok da mı? Sizin dünyada deyir. Yoxsa yox muydu mu demeliydim. Affedersin ağır oldu. O eski tanrı olmadığını bilirəm. Bunu kanıtlama fırsatı da ayağına geldi. Oğlumu geri ver. Yoxsa o eski tanrıyla tanışırsın. Peki nasıl bir tanrı o Kratos? Hem sen tanrılıqdan ne anlarsan ki deyir. Onca zaman geçti sana hiç tapan dua eden oldu mu? Hiç öyle bir sevgi hissedin? Yok. Düz deyir bu arada. Faniler umurunda değil. Faniler umurunda. Kendin dışında hiçbir şey umurunda değil. Səbəbsiz yere öldürülen bir canavardan ibarətsən. Səbəbsiz yere öldürən bir canavardan. Hiçbir şey anlamayacağın bir şeyden, ha, hiç anlamayacağın şeyden korkursan. Oğlunun sənə dönməyə can atmamasına şaşmamalı. Təcrübələnməməlisən ki oğlun sənə gəlmir. Onu dinləmə qardaşım. Aklını bulandırmaya çalışır, beynini yemeye çalışır babşan. Of, burnu havada piş, bir de kalkmış buraya gelmiş. Ama sen de onu fena gıcık ettin ha? 5000 hal bir değil mi? Hazır olunca sindirinin evine git. Oha, Odin'in petini odun koyduk da konkret, yani söz soktuk, nazarlıq. Jotunheim'den var bir ne de? Yox, Alfheim'di, hamısı Niflheim'di, Vanaheim'di. 3 sene heç birinden yoxdur. Gəl onda belə eləyək. Bunu qoyaq hələ ki. Sonra dəyişərik. Ox, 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 necə epik səhnə idi deyim sizə. Bunların bu söhbəti. Deməli belə. No, onu məntiqli dedi əslində bizə şey. O din ki, heç sənə dua eləyən yoxdur. Sən tanrılıqda nə anlarsan? Çünki Kratos'un yana bildiği şey döyüşdü.
Bu nədir? Bu bildiyi. Bunu artıraq. 6-cı səviyyə istəyirik. Buna bax. Deməli, mızraqla daha çox dalaşmalıyıq. Bu söhbət də yaxşıdır. Aha. Bu söhbət də qəşəngdir. Sonra bu nədir? Bu nədir? Bora küdrəti sırasının düyməsini basılı ta yaxında düşmanları çəkə bilirsən. Fırlatmış düşmanlar türbulans gücü sayəsində havada tutula bilər. Girdab tamamen doluykən düymələrini... Bu da yaxşı söhbətdir. Bu nədir? Bu da qoydursun. Başqa onsuz da heç nə götürə bilmirik. Qalmadı xalımız çünki. Oh, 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 oh. Çox mənalı söhbət danışdı. No, başını bulandırmağa çalışır. O şey demiş. Mimir demiş. Onda elə bir uğraşlıq var. Bura gəlmək istəyirəm hemen. Bura, oradan da sonra hanı bu şeylər. Buna bax, burada yönə qədəm yer var. Elma koçanın, jarisminde çukur madeni. Deyəm, biz bura getməmişik axı. Aba, buradan gəmi ilə getməliyik ora. Yaxşı, görün buradan ara çıxa bilirik. Tam zamanında Brox, sana Brox. Dikkat et kardeşim, Bifrus. Aha, Freya sağ olsun arada kömək eləyir, deyir bunu elə, onu elə, yekəbaşlıq eləyir. Oha, qəşək. Bizim mızraq çox güclü da, bilirsiniz. Görün nə zordur. Saplayır ya bunlara bayaqda, buna bak. Qəşək, bir dənə də bu içalatına sox. Qəşək, fikir verdiniz, birini soxdu, sonra təzdən çıxartdı, bir dənəsini də soxdu. Zor tema da bu mizraq, xoşuma gəldi. Qəşək, Freya ilə də dalı, ayda. Burası da çox sürətlidir, deyimiz o birisi silahlardan. Yani silah bu mu? Bu Draupnir mızrağı. Tək Draupnir mızrağı. Draupnir mızrağlarından hər qanikisi də ola bilər. Gəl bir kapı buldum deyir. Aha, deyir təkcə şeyi geri aşağı salmalıyıq. Formuna dönmək üzərə olduğunu söylənə bilir. Korkutuyor mu? Vahşi bir tanrıya daha yardım etmək. Sənin için qorxuram, qardaşım. O mızraq bir savaşı, o savaşı başlata bilir. Bu səni artıq endişələndirmirsa, bəlkə də Freya haqlı. Evlərin aklında başdan bəri səndən bəlkə. Aaa, şeydi, Freya'nın dediyinə görə Freya elə bilir ki, o divlərin axı kəhanəti var, axı qəhrəman falan söhbəti. Yəni, düşündüyünə görə Freya'nın, o həmən qəhrəman Kratosdur. Mən bir sizinlə ayırmağa çalışıram. Burada bir sandıq var idi bəri başdan həmişə. Deyir ki, sən bunu indi vaxtı deyil. Freya, Sigurun şu anda harada? Nə desəm yalan olur. Diyar dolaşıb qayıb qardaşlarımızı axtarır. Aha. Diyan, danışsınlar o. Diyan, arxada qalmadı mən tapmaq istədiyim yer. Məncə hamınız bildiniz nəyini nəzərdə tuturam. Lap birinci dəfə treylə bura gələndə, bir də bayaq gələndə mənə dedilər ki, vaxtı deyil. Deyəsən, buralardaydı. Bax, bu sandığın şeyi. Bax, bu. Bunu mən qıra bilərəm. Hə. Vay amıq. Eyni anda partlatmalıyam, hə? Başa düşdüm. Biri buradaydı. Biri ardası aşağılarda olmalıydı. Daha üçü eyni anda deyir partlatmasan bir-birini şey eləyir, bərpa eləyir. İkincisi burada. Üçüncüsü de ardası buralarda olmalıydı, səhv eləmirəmsə. Bir dənə baxım görüm. Yəni, üçüncüsü də buralarda olmalıdır, yaxında olmalıdır. Onu həmişə ayrı görürdüm onlardan. Hətta onu həmişə görüb, həmişə deyirdim ki, bunun vaxtı gəldi mi? Deyən o buralarda olmalıdır, ardasa. Hə, bax burada. Bu da belə. Bunlar da belə məhv oldu. Sandığı gidəyə açıq. Nəhayət, gözüm qalmışdı o sandıqda həmişə. Ki, belə də yəni, sandıq anı zat. Daha doğrusu necə aça bilərəm zaten. İndi bir dənə alma ver, favora çıx. Qoy canım artsın.
Qəşəy, öpürəm. Sağlıq artdı. Sağlığımız da nə oldu? Ekranın ortasına qədər gəldi. Amma yox, həcc artdı. Çox az artdı. Nə qədər artdı? Qobdan baxım. 207 oldu. 180 neçə idi? 207 oldu. Bu çox artmadı da. 20 artdı elə bil ki. Haradasa 20. Getdi. Trenlə gedək görüm. Trenlə ara gedirdik. Burası trenlən əlavə mən bura getmək istəyirdim. Elə aşağıdadır o. Elə trenlə dalaşacaqdı o. Ey, trenlə gediləcək yerdir. Belə deyil. Ah, tren o bir tərəfdədir. Gözlə. Trenin içinə pox. Bura nədir? Bura nədir belə? Bura nədir belə? Bura haradır? Xatırlayırsan, evi buradan dönməliyiz. Trenlə inməmiz lazım. Deyən, bura nədir ki? Buradan deyən. Ha, biz buradan yəqin gəlmişik. Ya trenlə getmişdik. Xatırlamıram. Nəysə, gedək də Freya trenlə deyir. Trenlə deyirsə, deməli ətrafda heç nə yoxdur başqa. Çünki burada karakterlər xoşuma gəlir. Məsləhət verir ki, nəsə itib, nəsə qalıb, məsəl üçün, natamam. Mənə bir dənə indi sual yarandı. Görəsin, bu daha uzağı vurur, yoxsa balta ilə atanda? Otur Freya. Tüpbulu qatar, oyuncaq qatarın içində. Hə, şu Drapnir mızrağı. Kullanmaya hazır mısan? Atreus'u qorumaq üçün. Mən bir tək onun kahramanıyım. Kimsənin tanrısı da deyiləm. Ooo, biçimim öyle ola bilər. Ooo, nə qəşəng sözüydü, amma doğam deyil, deyil. Formam elədi, amma doğam o deyil, başa düşürsən. Sanırım fikir birliyi bu ittifakın olmazsa olmazı deyil. Plan Heimdall'ı öldürmək olduğu sürəcə fark etməz. Ayrıca Odin'in planlarımızı səzdiyinə dair bazı belirtilər var. Quzğun səsi duyduğumu bilirdim. Qahretsin. Nə dedi? Yalan, təhdid və biraz daha yalan. Nə bəkləyirdin ki? Atreus Asgard'da dərkən yalan mı söylədi? Yox. Nə yazıq ki, o qısmına inanıram. O zaman gerisi mühim deyil. Mühim deyil. Düz mü gəldi? Düz şeyə gəldi. Buraya yaxın bir keçid görmüşdüm. Körpəzə baxırdı. Mızrağınla ulaşa biliriz sanırım. Aha, orada şey var. Mistik keçid gözlə. Aha, cinnətkar məzarı var burada. Onu bildiyim. O zord. O zord temadır. Zord nədir? Allah zord temadır. Prost gözlə. Oh, şey. Dunglindi nədir o xiyarın adı? Bizi gözləyir orada. Gözləyəm nə deyir? Hop. Böyük gədə. Danış. Səndən bir istəyim olacaq. Çəkic. Silah mı? Yox, dəmirci çəkici, ufak təfək, eski dirənişin simvolu, Londra dayanışması falan. Yani eskidən öylə idi. Ezer körfəzdəki cafcafı cüzə heykəlinin altına gömünə qədər. Təkrar görmək cüzələrə iyi gəlir. Enheyrlərə başını müsallat etməsin, deyir. Yücə baba sırf sizə nisbət olsun, deyə az qala nəsə olurdu. Bu saatdən sonra çoxdur şeymə deyil. Bulunca da bara gətirərsiniz. İsyan ruh. Aa, mızraqla körfəzdəki yeni bölgələrə ulaşa bilərsən. Ha, evet, hazır olarkən durlinin çəkicini də araya biliriz. Dayan, çəkici alaq. Çəkici alaq. Söhbət bilsiz nədir? Cüzələr ücə bezibdir. Odinə qarşı isyan eləmək istəyirlər. Körfəzdə yeni yerlər açmışıq. Diyan, gedib eləyərik. Mən prosta hələ ki, dalaşmaq istəyirəm. Mən maraqlıdır ki, bunu belə eləsəm. Ah, mızraq qalır orada həmişə. Qəşəng. O söhbət, qəşək söhbətdir. Of, getduq. Oha, bu nə dala? Dən, səhv elədim. Aha. Aha. Çox çətin söhbətdir bu, deyim sizə. Aha. Aha. Nəsə çətin söhbətdir, deyim sizə bu. Mən bunu sırf mizraqla döymək istəyirəm, belə maraqlı olsun deyə. Aha, bu yaxşı xoşuma gəlmədi. Aaa, yox, xoşuma gəlmədi. Deyən, merhametsiz hard refill. Hard reset yox bir. Hard refill. Alda baxala, hard refill.
Şeydir, Kung Fu Panda'daki şeye oxşuyur. O timsah var idi. Timsah idi yoxsa şey ineği idi, neydi? Hamının kişi enerjisini alırdı. Aha, 2 dəfə vurur. Aa, uğraşa bax. Aha. Aha, son anda. Aha, 2 dəfə tullanmağı öyrəndi bu amıq. Al mizahı götünə. 4-5. Bir dənə də zərbəni vur. Daha bilirəm sənin zərbələrin. Yo! Nə pis elədim ala. Gözlə, bir dənə dirilməyi yoxlayaq. Ay, qat! Qəşək. Aha. Ay da pis öldüm. Pis öldüm, pis öldüm, pis öldüm. Şeydi, nədi bunun adı? Nizənin güclərini istifadə eləmək istədim, alınmadı. Atıb öldürmək istəyirdim. Alınmadı, atıb öldürmək istəyirdim. Yaxşı gedirdim amma pis getmədim. Gəlin biraz balta ilə dalaşaq. Görək balta ilə nətər gedir can. Ya da ki qarışıq dalaşaq. Ay nətər, niyə çəkildim axı? Aa, tutmuşdum axı poxu. R1-i sıxmışam. Anasını ağladıram burada R1-in. Anasını ağladıram R1-in burada. Aha, bir frost zərbəsi dəydi. Bax, R1-i sıxmışam. Getmədi. Olmadı. Bu dəfə də nəsə. Vur, vur, vur. Qat. Bir dənə belə. Bir dənə də qalxanı tut. Aha. Amıxa bax, amıxa bax. Əsəbləşdirdin məni sən. İndi gözü qoy, biraz belə dalaşaq. Sonra baltaya keçək. Balta, balta, davay, davay, balta. Yox, balta hələ keçmək vaxtı deyil. Hələ, hələ. Biraz ağladaq bunu. Aha. Bu mən ağladı deyəsən. Ay, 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 ay. Yadımdan çıxdı. Baxı, ikinci dəfə hoplanır. Canı yarıya düşəndə. Aha, aha. Qalxanı tutdun. Diyan, qaçdım axı. Qaçmışdım zərbədən. Qaçmışdım zərbədən. Zərbədən qaçmışdım. No, yəqin yaxşı qaçmamışam. Nəysə, bunu öldürəcəm. Səssiz şəkildə oynayacam, amma öldürəcəm. You are right, brother.
De yedim mi o şeyi? Başa düşdünüz də özünüz. Oğraş. Nəfəsimi harcamaya tənəzzül etməm. Hələ də cinayətkar savaşçılar yoxmu? Baba təziyyət çəkdi amma öldürənə qədər. Hə, nə verdi bizə? Asqard dayanıqlığı, qəşək, qəşək, Asqard dayanıqlığı. Asqard yoxdur bizdə hələ ki. Bunu götürək. Lazım olar. Nə verdi bizə? Zirək parçası azad vermədi. Götür görün bunu. Aha. Vso. Bu iş zirək parçası vermədi ki, mən elə bildim zirək parçası verəcək. Heyf. Nəsə bu bölümü burada bitirək. Bu xiyarı öldürdük bilmirəm neçənci dəfədir. Bir rahat 10 dəfən ölmüşəm yəqin ki. No, öldürdük. Heç nəsiz. Sadəcə olaraq prosto içinə soxub oynamaq lazım uymuş. Ona görə sağollaşıram sizlə burada. Kratosla maceralar get-gedə belə pik həddə çatır. Növbəti videolarda görüşənə dək like atmağı, rəy yazmağı unutmayın. Hələlik.